Nizami Kino Mərkəzində Şor Biznes filminin təqdimat mərasimi keçirilib. Romantik dram janrında olan filmə Valeh Əhmədov quruluş verib. Biz çox filmlərimizdə bir çox mesajları verməyə çalışırıq. Amma ümumilikdə bizim ən sonda yekunda görəcəksiniz ki, məkanın insanın önəmi yoxdur. Verdiyimiz mesajlardan biri odur. Bəzən kəndçi, şəhərli belə sözlər eşidirik. Amma yəni önəmli olan harada yaşayırsansa yaşa, orada xoşbəxt olmağı və kimin yanında yaşadığını düzgün bilməlisən. Və insan ondan sonra rahat ola bilər. Yəni, ən önəmli mesajlarımızdan biri budur. Elə filmlər var ki, çəkilir ki, rəqabət üçün, Azərbaycanda filmlərlə rəqabət üçün. Mən deyərdim ki, bu film rəqabətdən də önəmli, tamaşaçılara nəyisə aşılamaq üçün çəkilib. Çox fərqli bir filmdir. Həm ağladır, həm güldürür, həm əyləndirir. Belə deyirəm ki, son vaxtlar çəkilmiş ən səmimi filmdir. Cəmaatın içindəndir. Son vaxtlar cəmiyyətimizdə baş verən hadisələrdən söhbət gedir filmimizdə ki, biz sosial şəbəkələri çox gözəl istifadə edə bilərik. Amma bəzi insanlar dırnaq arası sosial şəbəkəni o qədər pis günə qoyub ki, oradan bizim evladlarımız, ətrafımızdakı insanlar oradan pis şeyləri öyrənir. Biz filmdə onu çatdırmaq istəyirik ki, nə qədər o şeyləri öyrənsən də sonu yoxdur onun. Balaca bir dənə obyektiv. Çünki işləm